Laçın şəhərinə növbəti köç karvanı yola salınıb. 80 nəfərdən ibarət 25 ailə Qaradağ rayonundan Laçın şəhərinə yola düşüb. Bugün onlar için həsrətin sona yetdiyi gündür. İllərdir niskinli dərdini çəkdikləri doğma torpaqlarına indi gülə-gülə sevinərək qayıdırlar. İllərdir yenidən Laçınlı günlərə, o səfalı yerlərdə keçirdikləri günlərə qayıtmaq arzusuna yaşayırdılar. İndi isə sevinərək doğma yurda qayıdırlar. İstərim odur ki, çox xoşbəxtim bugünkü günü, hava küləkli olsa da çox xoşbəxtim. 32 illik həsrətə son qoyulubdu. Bugün öz vətənimə gedirəm, ailəmlə, uşaqlarımla. Burada bizim için qəşəkdir vətəndir, ama hər anın öz doğulduğu yurt özünə şirin olur bala. İnanın ki, Laçının hər dağı, hər dərəsi, hər ağacları bir şəhidin ruhu ilə doludur. Allah tarı şəhidlərimizə qəni-qəni rəhmət eləsin. Bütün ordumuza, bütün hərbiçilərimizə can sağlığı versin ki, bu günləri bizləri yaşatdı. Oradan çıxanda 16 yaşım vardı. İndi 47 yaşım var. Çox sevindik. Xatırladaq ki, indiyədək Laçın şəhərinə 408 ailənin, yəni 1555 nəfərin daimi məskunlaşması təmin edilib. Samirə Qurbanova, Üzeyir Ağayev, Space Xəbər.